Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin Kayseri vilayetinde 4.9 bal gücünde zelzele olup. Bigaz haber verir ki bu arada TRT telekanalı məlumat yayıp. Yeraltı təkanlar yerli vaxtla saat 14.47'de qeydə alınıb. Məlumata göre zelzelenin epsentri İncəsu rayonunda olub. Zelzelenin mərkəzi 12.8 kilometr dərinlikdə yerleşib. Zelzelenin qonşu əyalətlərdə də hiss olunduğu bildirilib. Dağıntılar, yaralananlar və ölənlər barədə hələlik məlumat yoxdur. Lakin telekanalın məlumatına görə evlərdə çatılar əmələ gəlib. O da bildirilib ki, Kayseri'də baş verən ilk təkandan sonra biri 4.4 bal gücündə olmaqla ona yaxın aftershock qeydə alınıb.